Ve sana kurban, her bir insanın vicdanı olmalı. Yani ziyalının vicdanı daha büyük olmalı. Vicdanı olmayan insanın Allah'ı yoktur. Ben bir şiir yazmışım. Orada o indiki şairlerimin, şair kimliği, şair halkın derdini diyen alim ihtiraçıdır. Yani bir milletin derdini şair diyebilmişse, onun vicdanı yatıpsa, vay bu milletin halkı. Yani şaire de Allah bir verici veripti. Şairi de başı kaçıp bazıların arağa, bazıların narkotika, bazıların ahlaksız kadına. Allah'ın o şaire verdiği o emanet ki çatdırmalıdır halka, o da çatdırmır. Bir yazda ekinçi, yazda ekinçi, kışta dilençi, eken ekmeyen olubdu dilençi, ne varlı ne kasıp, millet olup dilenci şair, o yansın vicdanı senin. Unutkan desir sustuğun, zülmet kapısına terip vurduğun, yeter diri yeter, ayusta durduğun şair, o yansın vicdanı senin. Bizim bugünkü belalarımızın kökü bir milletin şairinin diri heykele çevrilmesidir. Tel şairi de öyle, bütün ziyalılarımız bu vaziyettedir, 99%. Derdimiz ondadır. Milletin derdini tek tane şair demiş, demeli değil ki. Bu ne zulüm, bu ne dehşet. Bu ne zulüm, bu ne dehşet. Diriyken ölür, diri bu millet. Niye susur, niye bu hırgat? Diriyken ölür, diri bu millet. Ziyalıdır millete servet. Ziyalıdır millete servet. Millet de ziyalıya servet. Burada yoktu deyilen hakikat, diriyken ölür. Diri bu millet. Şerkten garba açılan kapıları, beşer göz olan kapıları, acılık düğeciler kapıları, diriyken ölür. Diri bu millet. Yerden göğe ucalım nifret, Bulutkan dedi ki hakikat. İnan ay hacı, inan kırılır bu millet. Diriyken ölür. Dirice bu millet. Bu milletin ziyalısı, bu milleti diri diri öldürür. Teessüf ki beledir. Çok teessüf. Diri diri öldürür be. Bu reallıktır, bunlar hakikattir. Buyur Xan, gel beləcəkdə, səndən çox xahiş edirəm. Kameral dediyim kimi, bax dedim bayaqları, qoyursan qabağa beləcənə, dayı evdə bir stəkan asdı onun üstündə. Otu belə bax orada, şeyləri deyi göndər mənə. Çox xahiş edirəm səndən. Ey, sənə qurban. Ey, sənə qurban. Qəndələməzsin, qurbanı qoydur. Bey özün desin, ben sesli mesaj göndermişim, İslam'ı necür kabul etmişim, ben indiki İslam var ha, İslam coğrafyasında olan İslam var ha, benim peygamberimin, gelen din ve ehl-i beytin müdafi edildiği din değil bu. Olan, bu böyle bir de, bu indiki din, Ebu Süfyan'ın, Muaviye'nin ve Yezid'in dinidir. Üzülürsen başlayam beni. Solidin içeride 5'ti de öyle diyor sana kurban. Solidin 5'ti. Solidin 10'du. 5 ile 10'un ne ilir? 15 ilir de. Sen öyle kurban diyor. Ben dinim. Allah'ım peygamberime gelen din. Yani bana çatan din. O asli din. 15 maddeden ibaretti. Benim şu. Benim şu 15 maddede, benim dinim kadaha diyor, bu cizda diyor. O çok sadedir. Çok sade. Bir insan öz elin baltanın altına koyup keser. Öz canına xeter yetirer, yani kessen özünü, koşun oraya elin kefinden, baltayla bekten müşahından sıkır edersin. Benim dinim, bir insan özünün canına nece zarar tokunanda onun ağrısı çekiyor. Benim dinim deyir ki, sen öz canına əziyet verməklə, bunu etməklə. Yani ben etməməklə üzərinə lazım. Çok sade bir şey. Çok sade. Yalan danışma. Bir insan yalan danışmağa meyilli olmasa, oradan özün qorusa, and olsun xalidə o insanın bütün əxlaqı, prinsiplər namısı öz yerində duracaq. Tabii. Allah mənə namazı mənə əmr edib. Allah'ın benden ne ihtiyacı var ki bana namaz emri? Meğerleri. Allah'ın neden ihtiyacı vardı? Bu mollalar bilirsem bazen bir medreseye rast geldim.
Bir tabat adam ona sual bir dur dedi ki namaz kılırsan dedi ki yok dedi ki sen kafirsen ki. Üzülüyorum bir de buzkın saat ise dediniz siz de orada. Saat tahminen diyeyim de bir dakika saatini söyledi. Tahminen yorulur saatini telefonda diyeyim. Saat 2'ye 1'de geçti. 2'ye eşleyipti. Ama sen 2'ye 1'de geçleyipti bir şeyler danışırsan senden benden başka işten yok. Üzül seyimi ifademe göre karşılayayım. Kurban olurum, azarım ekeceğim seni. Yok hep bacı, senin bu fikirlerin var. Ben niye göre bu çok bile, istiyorsan sen beni o kuyudan çıkartasın. O Serdar Celaloğlu bir yakış sözü değil mi? O baktı bana bir söz dedi. Sen patvalda seni bulursan gene seni çıkardım o beşli mertebiye. Beğeni. Oradan söylesen ki ben buradayım ha. Beğeni. Yani o ifadeni sen de ama ben özümün düşünce ve tefekkürümde olanları seninle görüşüp tabi rahatlık tapmasa. Yani yok ağa sen, yok kulak ağa sen benden böyle şey istediğin var. Ben kardeşlik ne vakti desen gece saat 4'te 5'te olabilir bu şeyler. Ama yadınıza bir şey saklayın. Eğer bir ideye bir fikir halka satmayıpsa, o içtimailəşməyipsa, o maddiləşebilmez. İstənilən müqəddəs ideya, istənilən yaxşı ideya, ən yaxşı kəşf, Edison'un 2000 dənə kəşfi var, ixtirası var, bilirsən. Ya Tesla'nın məşhur kəşfləri var. İndi o Tesla maşınları buraxdılar, elektrikdən işləyən. Onunla o vaxt hazırladığı nəzəriyyə ilə bağlıdır. Əgər o kəşf, o ixtiralar, o ideyalar insan övladına çatmırsa, cəmiyyətə məlum deyilsə, o necə maddiləşə bilər ki? Gəl o ideyanı mənə sən əvvəl öyrədərsən ki, mən gedəm maşın düzəldəm də. Elə deyil. Sən elə bir ki, ideyanı başında saxlamırsan, sənin bu dəqiqə beynin, buluxan, ideyalar, fikirlər qəbir sandığıdır, məzarlıqdır. Orada gözəl, bir-birindən gözəl meyitlər var. Məni sandırma, məni sandırma. Ha, yox, yox, olmaz axı elə. Mən sənə deyirəm, sən eləmirsən bunu. Yadva düşəndən düşənə, zəng edin danışdıq. Ha, nə olsun? Bunun xalqın xeyri yoxdur ki. Otur, de, göndər, mən çatdırım xalqa bu şeyləri. Qoy fikrimi çatdırım İslam baxımından. Mən Allah Teala namazı əmr eləyib. Namazı məliniyə görə əmr eləyib. Deməli, Allah Teala istəyib ki, mən bəndəsi. Ona ibadət eləməklə özüm-özümü islah eləyib. Deyil, qunu tutan əl, harama əl uzatmaz. Allahu Ekber diyen dil yalan, şer, büyükten demez. Burada insan secdeye giderken, yani namazda kunuta durarken, bu Allah karşısına çıktığına göre Allah'tan amr haye eyler ve onun yani o derkiliyer ki ben orga la uzatmam Maryam'a, ben yalan danışmam Maryam'a. Bak Allah Teala mene niye oruçluğu emredeyim? Bu oruçluğun pesebesi büyüktü. Ama niye göre Allah Teala eminliğin sana emredeyim ki sen mutlaka oruç tutmasın, onun cezası var. Namazın cezası yoktu. Benim bildiğime göre namazın cezası yoktu. Ben Kur'an-ı Kerim'de bunu tesdik edeyim. Ama oruçluğun cezası var. Niye göre? Burada o senin dediğin o kebrestanlık var. Ha, bu beyin kebrestanlığında Allah Teala'nın güzelliğine bak, Allah'ın bana verdiğine bak da be. Allah'ın verdiği istidada bak. Demeli bir ayda senin dilin, gözün, tüm bedenin, organizmin hamısı oruç olmalıdır. Yani o günahları uyandırmalıdır. Bunun için Allah Teala sana 11 ayın, 12 ayın 11 ayına gündüz icazı vermir yatmağa. Gece yatmağa icazı verir. Niye göre bu bir ay sana gündüz yatmağa icazı verir? Ve Allah Teala bu baş bedenin hakimidir. Baş bedenin hakimidir. Bu bir ayda sigara çeken adam sigareti atır, pisler dişleri atır, yani oruç tutur. Sen bir ayda demeli senin o iradenin başın bedenin hakim olanda o iraden mühkemlenir. Öz nefsini boğabilirsin. Sen, Allah Teala mənə... Kulağa qaç bir dəqiqə. Bir şey deyə mən 65 yaşım var ya, bula bilirəm mən. Sənə, bilirəm, sənə bilirəm. Bir sual verim. Sən özünü həqiqi müsəlman hesab edirsən, yoxsa yox? Mən? Hə. Əməllərimə baxanda yox. Ay, sağ ol. Niyə danışma dinlə, Quranla.
Sən əvvəl özün, sən özün əvvəl çalış müsəlman ol. Ondan sonra başqa başqalarını. Adi bir şey deyəcəm də sənə. Bak, keçən dəfə biz söhbət eləyəndə sən öskürdün, efirdə siqaret çəkməyə başladın. Bədən, ruh, ağıl, kamal Allahın insana verdiyi əmanətdir. Allah onu verib bizə ki, biz onu olduğu kimi gönlün özünə qaytaraq zamanı gələndə. Allah bizi saf yaratdı, əqidəmizi, dünya gözü, əxlaqımızı, nəfəsimizi, daxili orqanlarımızı. Oturq, 60-100 il yaşayandan sonra gedirik, Allah baxı gör ki, patonla, yaratdığı gül kimi şey biz siqaret tütsüyünə zəhərləmişik, alkohol ilə məhv eləmişik. Mən hesab edirəm ki, əgər səndə doğrudan da, söhbət səndən getmir, mən bunu ümumiyyətlə səndən deyirəm ki, ümumi deyirəm bunu mən. Qabulumdur, bəy. İnatlar qabulumdur. Allah lağısın, mən sənə ilət bildirmə. Deyirəm, əgər bir insan, bir insan həqiqətən də Allah'a inanırsa, o dərhal içkini, qumarı, sigareti, ümumiyyətlə pis vərdişləri tərk eləməlidir. O asanlıqdan özdə. Ay, nə bilim, ata bilmirəm. Ay, nə bilim, mən bacarmıram, gücüm çatıb. Ay, mən sigaretim atanda kökəlirəm, maraq deyirəm. Mən 35 il sigaret çəkmişdim. Orta məktəbdən sigaret çəkmişəm. Orta məktəbdə ən yaxşı oxuyan uşaqlardan biri olmuşam, ən çox döyülən uşaq olmuşam. Müəllimlər döyüb məni, niyə? Cibimdən həmişə sigaret kötüyü salıblar. Amma mən 35 ildən sonraki dinimi başa düşdüm, dərk elədim. Dedim, Allah, tövbə, bitdi. Bir kəlmə, qutad yetdi. Bəy, mən sigaretdən başqa, yəni 5 oğlum var, baxsa mənim üzrəcəm, 5 ölkərim var. Allah sağ olasın. Onların bir dənəsi, yəni cəmiyyətə, hazır ki cəmiyyətə gücüm çatan qədər normal əxlaq nöqtəyi nəzərdən. Bu pis vərdişlər var ha. Nə bu mənlikdir, nə mənim övlətlərim nöqtəyir. Yox, sən sigareti çoxdan atardın. Öyle bir dənə bəs eləyirdi, bir dənə sigareti. Sən rəhmətin olur. Bəs Allah sağ Allah hərədən bir çəkirdəsin ağa. Sən imtihanın sigaretinəndir. Çox sağ olun. Sən imtihanın sigaretinəndir. Bir gün bir Əzrail gəlir, qulağa, Əzrail birin gəlir öldürməyə, canlanmağa. Bu da deməli, uşaq vaxtı yiyib baxacaq, buna deyiblər ki, sən əzərin suda gələcək. Bu da uşaq vaxtı suya girmir ki, mən suya girib, kesim öləcəm. Bir gün də bu yerə getməli olur, cəmi ilə getməyə məcbur olur. Bir də yadına düşür ki, bunu axı deyiblər ki, əzərin suda alacaqsan. Sonra fikirləşir ki, bu yekə bir gəmidir, bu da 2000 nəfər, 2500 nəfər, 3000 qədər adam burada yığışır. Mənə görə bu gəmini Allah batırmaz ki, mini gəmiyə okeyan ortasında Əzrail gəlir. Deyir, vaxtınız gəlmişəm canım ola. Deyir, Əzrail qardaş, sən mənə görə bu 3000 adamın canını alasın, batırasın. Deyir, mən bu 3000 adamı dünyanın müxtəlif yerlərindən gücbələ yığmışam bir gəmiyə. Hamısın əzalət suda gəlib. Onu bilirəm də. Onu bilirəm. İndi qadın alım. Allah Taala bizim hərəmizi bir cür sınağa çəkir. Bu sən əsr müsəlmansansa, doğrudan da belə iman əhlisənsə, sən bilməlisən ki, sigaretlə birinci növbədə Allahın sənə verdiyi əmanəti görülürsən. İkinci ətrafındakı insanlara ziyan vurursan. Üçüncü, Allahın təbiyyətini körləyirsən. Sən üç dənə böyük günah içində olarsan, kimsən ki, ona buna ağıl verəsən, yol göstərəsən? O əmanət edini, əmanət edini. Bir bundan qabaq rayona gedirdim. Maşın pavrot var, oradan dönəndən sonra içəridə 4 nəfər idi şofir qarşı. Bunlar qeybət qırırlar. Maşın dönən kimi məni bir anlığa tamamilə başqa bir aləmə keçdim. Bir anlığa özümə baxdım, baxdım, gördüm ki, mən bu canı yedizirənəm, içizirənəm, giyindirənəm, bunun peşvazında durmuşam. Bu canın sahibi var, gələndə götürüb çıxım deyici. Baxdım, gördüm ki, mən bu canın vasitəsiyəm. Yəni, onlar başqa şey danışırlar, amma qeybət qırırlar, amma bir anlığa, yəni, gəldi durdu gözümün qabağında ki, mən kiməm? Kim sualına, baxdım, gördüm ki, bu canın əsl sahibi var.
O gelende bunu götürüp gelir. Yani ben bu bahsetçiyim. Ben ne sorsunca ki benim bu kolumu niye incitmişsin? Bu kıçımı niye incitmişsin? Bu başımı niye incitmişsin? Bu ciğeri sigaretinin niye böyle çorlamış ha? Ay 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 Allah sen dinleyenler ve rahmet eylesin. Nezafe restoranında. Tamam. Cevap oldu ki be. Cevap oldu ki. Bir sen be. Ben sen özüm özüme diyelim. Üzülsem mükerrer ve de diyelim. Diyelim ki Burhan oğru oldu galiba. Vicdansız oldu galiba. Şerefsiz oldu galiba. Layakatsiz oldu galiba. Yalta oldu galiba. Bütün bu pislikler hamsı Burhan'da mevcut oldu galiba. Başkalarının muhakimidir. Hele bir Burhan gidiyor üzüldü de. Evet. Sonra geldiler Kurban Mehmet'in hacını mükemmel muhakimi ile gelen. Bak en büyük bala burasında değil mi? Bir de ben o bu İravan'ım Zengezur şehirde değil, yığılıp derdim kalak kalak bir damla. Bu şehirdeyim bir de kulağa. Ağlayır niçe ruhum, ağlayır niçe ruhum, niçe niçe yur derim, İravan'ım Zengezur'um, Gökçe mahalım Arda'da. Hele de girlerim, gözler gelece girlerim, İravan'ım Zengezur'um, Gökçe mahalım Arda'da. Karanlık çöktü Karabağ'ın sinesine, duruldayır tohum tuturum ateş sesine, Laçınım, Kelbecerim gelip düşmen güllesine, İrabanım, Zengezur'um, Gökçe mahalım Arda'dı. İnanmayın ona Mekke'ki dillere. İnanmayın ona Mekke'ki dillere. Ben ederim, ben de sıkılıp çıkar bu günlere. İmperiye kulluk edenler, çıkar bile derdilere, İrabanım, Zengezur'um, Gökçe mahalım Arda'dı. Daha beten dözmeyin, cenge çağırır gitlerin. Silahlan yeri düşmen üstten, merem sengeri. Ya yür, ya gazi ol, azad olsun o illerin. İrabanım, Zengezur'um, Gökçe mahalım Arda'dı. Uç şehrin, sen onun... Bu sen bu bir gün bana geldiler magazinde çattırdılar bu. O şehri dinleyenden sonra o kabartırım derim gözümün kabağında duranda. Dedim kaş Allah'ın altında 30 yıl bundan kabak Kurban Mehmet'i beni görmüş orayı tanıyayım. 30 yıl bundan kabak. Senin orada bir şey diyeyim şehrin özünden başka. Senin özün fert olarak şahsiyet olarak orada bir müsbet pozitif enerjin var. Etraftaki insanlara öyle mesajlar verirsen ki o sesinden, duruşundan, mimikandan, renginden, ses tonuyla, sözün gücüyle o beni vali eleyip. O gaydadi bir şeydi. O bir o Allah bir vergisiydi. O da sözü verip sana döşüyorsan orada. Bey, sen bana diyorum o şehri dememişsen kabahçı. Orada işlettiğim ifadeler, tarihi ifadelerdi. Orada benim o geopolitik fikirlerim var. Onu ben tam vermişim daha çıkışıyordu o da tam vermişim öyle. Yok yok bir tane şehrim geldi başka bir şey yoktu. O çıkışımı verir mi? Burada bir tane şehrim verir. Bir amanım Zengezur'um göçe almak. Yok Kadır'da ne var o tuşupta o kalıptı tarihte. Ha bu orada ilerlediğim o çıkıştan sonrasını o şehri demiş. Bilirim. O orada ben arşivi bir vakti araştırırdım. Böyle episodları tapıp yürüyordum ki tarih için lazım kalasın olar. Ve onu da gördüm ki çok güzel demişler orada. Halal olsun. Öpürüm Bulutkan, özünden mukayyet ol. İcaz edin senin bir karşıyayım. Buyur. Sen özün ifade edin. Ben çok zor bana bir gün değer göre. Estağfurullah, ben kime sana değer veririm. Allah sana böyle yaradı. Yok be. Allah bir şey diyeceğim buna da görüntüleyim ondan sonra o fikrimi diyeceğim. Sual edesem ki be Allah insanın her şeyi yarattı. İnsandan kabak her şeyi yarattı. Sonunda insanı yarattı. Niye göre insanı yarattı? Bu suala şiirle cevap vereceğim. Allah insanı niye yarattı? Allah'ın insana ihtiyacı var idi mi ki insanı yarattı? Yarattığı dünyanı telatuma getirecek bir insanı niye yaratırdı? Bunu Allah'ın hükmüyle, sen özün demişsin, benim yazdıklarımın bir tanesi benim diyor, onun hamsını Allah bana verir. Allah bu yazılandan sonrasına, o şehrin mahiyetine, onun felsefesine varanda
ağlamışam, demişim ilahim, mənə bildiklerim, məsələn günahkar ben dönem. Bu günahkar benliğe bu kadar demeli, sen bunları vermişsə, demeli mən də bunu çatdırmalıyam, arasam bunu mən çatdırmalıyam. Allah 6 gün müddətinə yeri göyü yarattı. Allah 6 gün müddətinə yeri göyü yarattı. Yer dayanmadı. 7. gün dağları yer küresine muh yarattı. Dağın özündən de artıq yerin altındadır. Dağlar dayak durdu yer küresine. İnsana dayak duran insan gerekti. Bu gün adam çoktu, insan tek gerekti. İnsana dayak duran insan gerekti. Zaman değişti, rüzgarı bez geldi yerde, yalan dayak durdu yerdi yerde. Hak çekildi dergahına, durdu göğde, hakka dayak duran insan gerekti. Cehalet hüküm süren o yer, o şerdi. Cehalet hüküm süren o yer, o şerdi. Bal ile şeker öz de zehirdi. Bal ile şeker öz de zehirdi. Hakkı çağırsa insan şere derdi. Hakka dayak duran insan gerekti. Ahirinci beyt ve ahirinci misralar Kerbalı'ya aitti. Kerbalı'ya aitti. İmam Hüseyin sonda bir nefer olarak 30 minlik koşunun karşısında durdu. 30 minlik koşunun karşısında durdu. Bu şehrin ahirinci beyti orada məlumdu. Allah Teala insanı özü ki yarattı. Onun hakkın ve adaletin, onun varlığın, onun güzelliğin, onun Allahu Ekber olduğun, Ekber olduğun, büyüklerin büyüğü olduğun, onun merhametin, onun izzetin, onun bütünlüğüyle Allah'ın insandan başka hiçbir şey dest verilmez. İnsandan başka Allah'ı hiç ne dest verilmez. Allah Teala hak çekildi dergahına durdu göğde. Hak çekildi dergahına durdu göğde. İnsanların ucalanından, o iftiralarından, o dehşetlerinden hak çekilip, bizim ülkede hak çekilip durup dergahında, burada durup, aşağıya bize rehm eyleme. Biz onu özümüzden aralamış o, kovlamış o. İmam Hüseyin bizim için yok, fevkal beşer için bir mektep, öyle bir mektepti ki, ben 40 yıl bundan kabak İmam Hüseyin'i ders vermişler. Ki ya bir ol, ya min ol, ya 72 ol. Hak ve adaletin uğrunda mübarek etmeyi başaracağım. Bunun için gerek şehirliğe hazır olasın. Tabii. Samimi üzülsen başlamayın. Sen neyi çok sürem? Sen özün benden gizleyebilmez seni. Bu bana beyi. Sana kurban olurum. De görün ben hazini su kurtararım. Bununla hele indiye kadar maraklanmam sen. Sen yok, sen ağır təhsilin yoktu diyorsun. Neyin ki ağır təhsilim yoktu? Ben 3 yıl mektebi geçmişim, 3 yıl ərzində birinci silimi kurtarmışım. Allah sende şey Allah verir ki, sana gidelim ki, gurrelenme, olan da sen neydi? Kaçı ya, esabla. Bunu sana bir ses mesaj gör. Güzgüye bakıp, hiç baktığıma yüzüme güzel giymemişim. Hiç baktı, gurrelenmemişim ki, ben, onu Allah bana vermiyor, bir bey. Onu Allah mənə bilmir. Bu bir fikrimi çatırım. Deyir ki, fövqal bəşəri, fövqal bəşərin. Buluşxanan incimə haqqı var. Fövqal bəşərin. Amma buluşxana Allah haqqı vermiyim ki, kimdən sən incisin. Mən özüm haqlı olduğum halda Allah mənə haqqı vermiyim ki, mən bu adamdan inciyim, bə. Evet. Bunu mən dərk eləmişəm, bə. Allah mənə bildiklərini hiç kimə vermiyim. Bə sənə sual eləsəm ki, kış gelende yay hara gidir, yay gelende kış hara gidir. Bunu ben diyebilirsem be, sabah diyor. Yok, bilmesin ki yok, be. Bilmiyorum ya. And olsun Halide Bey, bunları bana ders eğitiren, bunu bana tuturan, benim evimde hiçbir tane kitap alamayacak. Ne dini kitap, bir Kur'an-ı Kerim'den başka hiçbir kitap alamayacak. Ama demenden coğrafyayla darşanmayacak. Demenden asıl olmayanı darşanmayacak. Demenden yani gözüme göre, sabahımın o çatırına kadar anatomiyadan darışılmayacaksın, fizikadan darışılmayacaksın, biyolojiden darışılmayacaksın. Hansı istikamete gelsin İslam'la, benim İslam tarihinden burada bu dedim hep peygamberim Kur'an-ı Kerim'le bir ses göndermişim ki Kur'an-ı Kerim öyle bir elimdi ki, öyle bir elim ki o elimin mekan değişme sureti var onda. Elimin mekan değişme sureti var. Elimin mekan değişme sureti var. Mekanı ilmin sureti değişir.
İnsan məkan dəyişməz. İnsanın məkanı dəyişdirməyə onun elminin surətidir, o məkanı dəyişdirir. Kəbədən küfrə gəlməsi. Bunun reallıq faktıdır. İslam, Quran-ı Kerim əxlaq deyil, bəy. Bu tarix kitabı deyil. Quran-ı Kerim elə bir elmdir ki, elə bir elmdir ki, onu oxuyub dərk eləyə biləcək insan kosmosa piyada gedir. Bu ifadəmi niyə görə deyirəm? Elmin məkan dəyişməz surəti onu kosmosa aparır, bəy. Bunlar mənə verən Allah var, bəy. Bunu mən öz başıma demirəm ki, bəy. Yani bu üçüncü sınıfı kurtardığım var. Üç yıl ertesi de birinci sınıf var mesela. Ha? Ha, bu kış gelende yay hara gidir, yay gelende kış hara gidir. Bak bir şey değil be. Allah'ın güzelliğine bak. Allah'ı terk edemez. Be. İle bilirsen ki Allah Teala biz insanları seviyor. Hayır, bilir Allah ne yaradı sonra mısın seviyor? Onların her birisinin kaygındadır. Onların her birisinin ihtiyaçlarını. Kanı soyuklar yoktu nakarsına be. Ne kadar kanı suyuk yoktu. Onları kışta bu suyuktan korumaktan ötürü tedricen fayda gelende bu yay yavaş yavaş yenir tekine yer üzerinde su yudukça bu kanı suyuklar çekilir torbağına atır. Ha, yavaş yavaş. 20. Dekabr'da bütünlüğüyle Hestas tantı torbağın altı bey. İnanarsan ki bu yazın iklim olur. Bir keşen gitsin sonra adam koşarlanır. Aldola karga yerin altında o gün işte o karı soyuklar orada yumurtlayırlar, sana balada çıkartırlar. Bak Allah'ın büyüdüğü buzansında de be. Sana sual versem ki, be de görüm, kurda yaşayanlar çoktu yoksa suda yaşayanlar ne cevap verir? Suda yaşayanlar. Niye? Sebep nedir? Allah ile mesleğe gördü ya. Allah mesela görüb, suda yaşayanları niye burada yaşayanlardan çok ölüb? Sebep ne de? Ben de bilirim onu Allah ölüb. Onu sebep, Allah bilen mesela. Yok bilmiyorum. Sebep ne de? Sebep ne de? Bir tısbağanı, su tısbağası. Eğer sudan tutup kapalı yerde bir utakta tutarsın, onun o bıraktığı karbon var ha. İnan ki o bir tane tısbağanın bıraktığı karbon senin bir ağzı bağlı utakta öldürebilir. Ama minlerce o suda o su tıspakası yaşıyor ve o zaten karbonda bırakırlar onu. Ama onlar suda birbirine gıdalanır. Yani ölür, o diğer ölür, o, onu yiyen, o öldüren o yaşıyor. Bunların umumun meksedi neden ibaretti? Bu suda yaşayanların umumun meksedi, meramı, hara hizmetidir, neydi onları? Allah ne onu diyor. Demek o suda yaşayanların hamısı da o suyu ekoloji bakımından temiz edilir. İnsana temiz su vermekten ötürü. Bak bunu Allah bundan ötürü yaradı. Ben sana kurban olamam. Allah'ın o kadar tabiatın mücizelerinden sana diyorum be. Andolsun karıca be. Nasıl onu gerçeğilemiş. Bunun kadar indi çok geçti. Bu şeyleri bir başka vakti yersen. Olar mı? Ay bu Haşim Elim senden onu sorsa bu yani bir fikirler ispatları bunu mütlak diyeceğim sen ha mütlak bunu demesen bağırım çatıyor öyle de bitirir de bitirir de buyur. Bir ifade beni çok düşündürüp ki 44 günü muharebede biz olarak İlham Aliyev ya nota büyüdük ki ya al ya git ya al ya git bu günleri her birimiz, o özüm bir ifade ettim bu işçi sözümüzün kabağında dedim ki, dedim bana niye bu kadar değer verirsin, ona o sola cevap verdin, çok da olacak. Bey, sana kurban olum. Milletim. Sen de bir aile batsan, ben de böyle bir şükür Allah'ın nökerlerim bir senedir. Olan aileler, çoğlar var, hamısı var. Ama ben onları himaye eylemezsem, onların sürçek durmazsam, onları kuvvelerden korumasam, müdafiye edemezsem, andolsun harika batarlar. Ben, ziyalı da bir milletin aile batısıdır. Ben, sen üzerime bir ermene değer verirsen, sen beni Allah bir kimi kabul edirsen, sen üzerime de bulutkanın üzerine bir tarihi mesuliyet düşün. Ben sen üzerime daha büyük düşün. Senden bir karşım var be. Bu canlı bir düşünce. Senin üzerinde tarihin bir mesuliyet var. Bunu mutlak sen etmelisin. Sen dünya Azerbaycan ziyarlarına müracaat edemelisin.
Ben bu təşkilatla mənim. Və gələcək nəsi sənin o dediğin bu tarixi araşdıranda görəcək ki, Qurban Məmmədli Hacı Azərbaycanın 2023-cü ildəki vəziyyətin özünün ziyanlarına müraciət edir. Ki, bu xalqı gəlin bu bəladan, vicdanı, qanı, qeyrəti, özünün xalqını, millətini, dövlətini və dövlətçiliyinin gələcəyini dərk edənləri birləşsin. Bulut xan, heydərizm bu xalqın ziyalısının ziyasını söndürüb 99%. Bəy, məni niyə söndürəlməyib? Sən niyə söndürəlməyib? Bəy, bu belə gün, mən onu razılaşmıram. Dedim axı, 99% insanı, 1% içərisindəsən, o qalanlar təşkilatlanmaq səviyyəsi o qədər aşağıdır ki, onlar enerjilərin bəlkə də bir yerə birləşdirsələr sanki kimi, bir böyük iş görürlər. Biz onu çalışmalıyıq ki, çoxmaz o qalan azmaz barmağının sayılası adamlar ki var, onları bir araya gətirək. Sən bir, Turan illəri 2, Kemal Azad 3, Emin Bəyli 4, hələ bu 4-ünə yani təcavüz edirəm, onları məcbur edirəm ki, bunu yaratmaq lazımdır. Bunu yaratmasın, Dediğin saydığın adamlardan mən Teymur Eminbəylidən başqa heç kəsi tanımadım. O qüsdə kimdi? Ola biri Kəlbəcərlidir, birinə də təzə tanış olmuşam. Ay, sonra görsən, sənə də tanış ol quta, tapuları sonra danışar, oldu. Mənə Osman qızı lazım deyil, mənə Osman qızı lazım deyil. Osman qızını da tanıyıram, gəlməsi ayıca da tanıyıram. Hamı tanıyıram, ey bəy. Bilirsən bəy, mənim o ifadəmdə nə yerləşir? Mənim o ifadəmdə bu Fələstin-İsrail məsələsində Azərbaycandakı Musa bəylər çıxırlar ortalığa. Qozxan bəy, üzr istəyirəm, mənim işlərim qalbi, bu qaşı qadıram sənə. Sənin başına dedinlərəm. Sən sözü de sonra, sözü de. Sənin sözün qaldı. Əsas, bay, 32 dəqiqədə danışırıq, 33 dəqiqə oldu. Amma hələ əsas sözü deməmişsən. Əsas sözüm, o Fələstin-İsrail məsələsində hər şey ortadadır. Bu günləri Azərbaycanda hər şey ortadadır. Qərbi Azərbaycanlar Azərbaycanı dağıdır. Həmən o zirazlar var, ha. İstərsən media tərəfdən, istərsən siyasi politoloqdan, ictimai fikir formalaşdırmaqdan, Qərbi Azərbaycanlar Azərbaycanı dağıdır. Onlar İsrailin maşasına çevirir, Brusun maşasına çevirir. İnsan bu, insan bu fikirlə özü ziyarət edirsə? Xeyr. Bulut xan. Ha, canım. Ümumiyyətlə bir şey biləsən ki, ha, bu qaydada ümumiləşdirmə olduqca ziyanlıdır və yanlışdır. Qərbi Azərbaycanlılar deyəndə, hardasa Azərbaycanda... Oradan açmadın. Yox. Başqa şey deyirəm mən. Azərbaycanda ən azı 3-4 milyon, bəlkə də 5 milyona qədər adam, qəlbi Azərbaycan kökənli 5 milyona qədər Azərbaycanda adam var, vətəndaş var. Sən gör, nə qədər qorxulu bir, belə yanlış bir ifadə işlədirsən ki, qəlbi Azərbaycanlılar bunu belə deyir. İmişidən çıxan 3-4 növər yaramaza görə, sənin kimi mələk kimi bir adamı ləkələmək, onlara tay tutmaq nə qədər yanlışdırsa, Qərbi Azərbaycanda olan 5-10 rüşvətor ələri siyonizmə satıran gədə-güdəyə görə milyonlarla insanı təhqir eləmək bir o qədər günahdır. Bir şeyə görüb bilmir səni. Yox, biz ziyarısan, sən axı özünü ziyarı səb edirsənsə, sən özünü bu millətin yəni deyirəm, belə baş bilənlərindən biri səb edirsənsə, bu şeydən əsablı, heçə bilmirəm. Yox, sən eləsən, Allah sənə qabiliyyət veribdir, amma bu cür düşünmən nə qədər yanlışdır, nə qədər ziyanlıdır. Məsələn, Naxçıvandan bir 100 dənə, 500 dənə, 1000 dənə axmaq adam çıxıb. Bu Naxçıvan Hüseyin Cavidə var, bu Naxçıvan Cəlman Mətkulizadəsi var, ki, qardaşım, İmişildən bir sənə qədər dələduz var. Bu İmişilin Bulutxanı var axı. Mən İmişilin niyə Bulutxana görə yox. 3-4 dənə o ev tikib bir mənzil 5 adama satan dələduzlarla tanıtmalıyım. Niyə? Doğrudan İmişilin 100 minli əhalisinin simasını 5-10 gədə güdə müəyyənləşdirir. 100 min adam deməli qalıb kənarda, gözəl, göçən, əxlaqlı, tərbiyəli. 5-10 dənə küçük uşağını bir nümunə gətməliyik. Olmaz belə, Bulutxan. O, sənin gördüyün Fələstin məsələsində Qərbi Azərbaycan əlamətli zadı yoxdur. Satqın satqındır.
Onun nə milləti olur, nə yerlisi olur, vətəni olur. Yaramaz yaramazdır. Yaramazın yadına qalsın nə etnik mənsubiyyəti var, nə vətəndaşlığı var. O İngiltərədə, yəni burada da yazsa o yaramaz olacaq, onun fərqi yoxdur. Amma burada bilməyəcəklər ki, İngiltərədə buradakı yaramaz Qərb Azərbaycandandır. Deyəcəklər ki, bu Azərbaycan kökənlidir. Amma heç vaxt deməyəcəklər ki, bu İngilislərin səndən məndən fərqi bu da ha. Amma bunlar heç vaxt deməyəcəklər ki, Azərbaycanlılar belədir. Deyəcəklər ki, Azərbaycandan gələn bir vətəndaş burada özü müsəbbar və salam. Niyə? Çünki onlar başqalarına tanıyırlar Azərbaycan. Bunlar bilirlər ki, topluma belə qiymət vermək olmaz. Allah sənə günahından keçsin. Qərbi Azərbaycandan olan, Azərbaycan dövlətçiliyi üçün can verən, özünü qurban verən minlərlə, yüz minlərlə insan olub. Şəhidlərimiz var. Şəxsən, sən Köçərini tanıyırsan xalq hərəkatından. Köçəri də Qərbi Azərbaycandan idi da. Xalq cəbhəsinin fəallarından biri idi. Onu Yasamal Forisinin rəyəsi nə qədər tutdu, incitdi. Xilas olmaq üçün qaşıq oddu, dəmir oddu, dəmir. O qədər işkəncə vermişdilər, dözə bilməmişdi. Özünü xilas eləmək üçün dəmir udmuşdu. O da Qərbi Azərbaycandan idi. Sən nəyə görə Qərbi Azərbaycanlıları belə ləyaqətli insanlarla yox, hansısa 3-4 dənə yaramazla tanımalısın? Niyə? Sən də bu fikir haradan formalaşıb? Bəy, üzr istəyirəm, bağışlamayın. Allah sənə atıva rəhmət eləsin. Sən ki, adam iyi. Bildiyim çox razı qaldım sənlə. Sən belə şeyləri öyrək. Estağfurullah, mən məsləhət vermirəm. Mən bir qardaşım səndən, belə bir gecə saat sizdən ikinin yarısıdır. Bizdə də saat 9-a qalır, hə. Bizdə də 9-a qalır 15 dəqiqə. Biz iki qardaş dərdləşirik. Mən sizə bilirəm ki, bu ziyanlı şeydir. Çox ziyanlıdır bu. Bu olursa ziyanlıdır. Bak bu dəqiqə. Qulaq as, mənim apardığım bu iş. Etiraz eləməsəm bu söhbətimizdə yayacağım mən. Söhbətimiz yazılır. Mən bunu yayacağım faydalı olsun. Cəmaata faydası dəysin deyə. Təsəvvür edin ki, mən bir iş aparam. Mən istəyirəm ki, bu rejimdə xalqımızı xilas eləyək. Xalqımızın layiq olduğu həyat tərzini quraq ona. Biz heç bir xalqdan əşi xalq deyilik. Biz normal dövlət qura bilərik. Həqiqi hüquq dövlət qura bilərik. Hamı qanun qarşısında bərabər olar. İnsanlar Azərbaycanda yaşamaqdan qürur keçirərlər, fəxr edərlər ki, Azərbaycan vətəndaşıyam. Mən də bu işi aparmaq istəyirəm. Çıxıram efirə. Buludxan adlı bir nəfər özüm pis aparıb. Məsələn, mənə qarşı pisliyə eləyibdir. Şəxsimə, ailəmə, ya xalqımın dövlətimə. Dururam, deyirəm ki, bu imişli cəmaatı, bilirsiniz nədir, bunlar hamısı sionistlərin nökəridir. Səncə mən qarşıma qoyduğum məqsədə çıta bilərəm? Mən bir buludxana görə 100 mindən çox imişli cəmaatını, nə bilim, 400-500 minli Naxçıvanlını, 5 milyon Qərbi Azərbaycan kökənli insanı əgər təhqir edib alçaldıb özünü uzaqlaşdıracaqamsa, mən bu millətə arzuladıqlarımı necə həyata keçirə bilərəm? Bəs bu prosesin hərəkət verici qüvvəsi insandır, insansız bir şey olmayacaqdır. Ona görə də mən səndən çox-çox xahiş edirəm. Əvvəla bu fikirləri beynindən özü biliriz, öbür təmizdə yanışman yanlışdır. Təmizləndir, o bir iş getdi işinə. İkinci, yox, indi elə tövbənin axı, tövbənin qaydası var. İnsan yanlış etdiyini, səhv etdiyini bildiyəndən tövbə edir. Allah köməyən olsun, sən tövbə elədin. Amma bu ilə bitmir. İnsan tövbə eləyəndən sonra əvvəl elədiyi yanlış hərəkətlərin əleyhinə, əksinə, o qədər faydalı işləri görməlidir ki, bugünə qədər vurduğu ziyanları aradan qaldırsın cəmiyyətdə. Əgər sən ikilikdə mənə bu sözü dedinsə, mən heç şübhələmirəm ki, sən bu fikri... Kənarda qətiyyəm. Ola bilməz. Ola bilməz. Mən sən ölçün. An düşməyə inanmıram. Mən inanmıram. Mən sən inanmıram. Qulağa. İnanmıram. Mən haqqı inanmıram. Niyə? Çünki mən bilirəm ki, bir insan beynində avtomatik deyil, bu sənə nasıl deyil. Yox. Belə bir fikir oturuşursa... Xaşirəm dinlə. Özün bir gözəsi dedin axı. Sən onu bilginə ki, 88-dən büyükü günə qədər Azərbaycanın tarixi Ağqoyunludan, Qaraqoyunludan büyükü günə qədər Azərbaycanın tarixində baş verən siyasi prosesləri, alt qat hissələrin hamısından anlayışı olan bir insan, yəni doğulanda milləti doğulmuş, doğulanda natural türk doğulmuş,
özünün sulh kürkün üzerinde duran bir insan, onun hiçbir temennası olmadan, hiçbir temennası olmadan öz mübariyesini daima aparmış. Dini bakımından, dini ahlakı bakımından da, isterse milli ahlakı bakımından da. Ve Azerbaycan tarihi yazılmıyor. Ne de orta mektepte hiç kim çekmiyor. Sen bu imumi sözleri kokuna kulak az yok. Bir üzüleceğim ya. Bu ifadeni niye göre işlettim? Felestin-İsrail meselesi var ha. Felestin-İsrail meselesinde. Bu Musa Beyli var ya. Siyasi politoluktu. Ama çamura nasıl aldın? Ara aldı. Elçin Dalıoğlu hara aldı? Kulak asın. Elçin Dalıoğlu Kazak'tandı. Kamran Esen hara aldı? Diye Bahçeli de olmuş. O Bahçeli'di. Borçalı'dı. Kim? Kamran Esen'i bildiğime göre Borçalı olmalıydı. Adam dedi ben Bahçeli'yim. Bahçeli de olmuşam. O adam hadi terbiye alıp hadi böyle uğradı. Uğralıdı. Hatta olduğu yer Bahçeli. Ama böyle değil ki. Ay kardeşim kim harada doğulu böyle uğralıdı. Sen, senin ulu baban Amerika'dan olabilir. Sen gel imiş terbiyesi almışsan sen imişlisin sen. Sen Amerika'da değilsin. Esabla müzemle ben haşirim güneyim sana. Kurban olurum. Bir adam yani bu ifadeni niye göre işlettin? Bu... Sana bir sual vereyim bana sen mi Zafir? Baş üstü. Başım var olsun. Ermenilerle sabah muharebe eləsək sence? Sen daha qətiyyətli amansız döyüşəcəksən yoxsa mən? Sən. Niyə? Çünki ona görə ki, sənin təfəkkürün, mənkindən yüksək yəni. Yo. Təfəkkürə qalsa, sən məndən daha qətiyyət döyüşəcəksən. O qətiyyəti düşmənlə döyüşməyin, amansızlıq qətiyyətin səbəbi təfəkkürlə bağlı deyil. Sadəcə ona görə ki, onlar mənim qardaşımın balasını öldürüblər. Onlar mənim qardaşımı öldürüblər. Və 5 milyon qərib Azərbaycanın kökəndi var ha. Onlar sabah erməni ilə müharibədə səndən 1000 dəfə qətiyyəti döyüşəcəklər. An az ona görə ki, ermənidən qisas almaq hissi ilə yaşayırlar. Sən imişdən ola-ola o hissdən yaşaya bilmirsən. Çünki səninlə erməni malını... Bu fikirlər razı deyirəm. Razı olma. Qulaq az bir dəqiqə. Sən mənlə razı olmaya bilərsən. Mənim dediyim şəxsi fikir deyil bu. Obyektiv gerçəklikdir. Obyektiv. Sənin mənim fikrimə nasıl deyil o? Deyirəm ki, sənin qardaşı öldürməyibsə, sən mənim qədər nifrət və kin bəsləyə bilməzsən erməniyə. Sənin də qardaşın yeb öləndə şeydə, döyüşdə. Sən nə bildin? Səndə də o his yaranacaq. Başa düşdün mü? Nə bildin? Nə bildin? Nə bildin? Mən körpəyimdən, ana bətindən olanla ermənin mənə elədiyi zülmü, mənim atama elədiyi zülmü. Sənə nə zülmü? Bu Sovet hökumətinin devrində tək görürsən, uşaq vaxtı köz gedəndə, o erməni dığaları bizi taşladıqları var ha. Mənim atamı, mənim gözümün qabağında erməni gəlib, gözümüzün obamızın yanında erməni Azərbaycan sərhədində gözlüyün unuta bilmərəm. Mən oradakı qərbi Azərbaycanda yaşayanların o çəkdi. İmişli Ermənistanla sərhəddir. Yox, be. Hay Bulutxan bəy, qulaq as, bir dəqiqə. Mənim bu dediyim şəxsi fikir deyil, mənim bu dediyim alimlərin araşdırmağı nəticə, qulaq as, bir dəqiqə. Agentlərin sayı səncə harda daha çox olur ölkədə? Şöyle olan bir yüzilliklərlə deyək ki, imperiya boyunduruq altında olanlar, mən bu cür görürəm. Yox. Agentlərin sayı, bunları bilmək lazımdır da, agentlərin sayı daha çox səhrət, yəni kəndlərdə, qəsəbələrdə olur, limanlarda olur, vazallarda olur. Yəni agent deyəndə həm dövlətin özünün, o xüsus orqanlarını işləyənlər, həm də xarici dövlətlər agent deyənlər. Məsələn, Azərbaycanın Daxışlar Nazirliyinin Agentura şəbəkəsi, informatik şəbəkəsi ki var, onlar daha çox harda əldə edirlər onları, harda lazım olur? Avtovaqzallarda, limanlarda, insanların kütləvi yığışdığı yerlərdə və sərhədlərdə. SSRİ-nin vaxtında, yaxın sizdə də olub da, imişli də sərhəddə yaxın deyirəna, SSRİ-nin vaxtında həmişə sərhədiyanı qəsəbələrdə, kəndlərdə gənclərin arasında xüsusi oyunlar keçirirdilər, ne edilər ki, şübhəli adam görsəz, biz qaçın filan, İdarəyə xəbər verin, belə eləyin, özünüzü belə aparın. Yazı-yazır oyunlar. Oynayırsınız mı? Aysa, bizim ama Ordubadda, Naxçıvanda, mən Ordubad internet məktəbində oxumuşam. Belə oyunlar keçirirdilər o vaxtı. Və bütün sərhədiyanı zonada yaşayan kətlər ki var, onların arasından adamları
axtarırdılar, tapırdılar, əməkdaşlığa cəlb edirdilər. Burada qeyri-adi bir şey yoxdur. Dövlət bilançı olmalıdır. Nə demək istəyirəm? Mən müqayisə eləmək istəyirəm ki, biləsən ki, Sərhədyanı yaşayış məntəqələrinin sakinləri ilə mərkəzdə yaşayan sakinlərin ermənilərə münasibəti, orada baş verən hadisələrə münasibəti eyni deyil və heç bir vaxtda ola bilməz. Niyə? Çünki valide ananın orada evi bombalananda, valide ana evində balasını yemək pişirəndə, yarısını aparıb Azərbaycan əskərinə verəndə, sən buldukandan mən qurban, Bakının mərkəzindən şampan içirik restoranlarda. Göbər əks atırlar. Onların xəbəri yox deyə valide xanımın həyat tərzindən. Bu obyektiv gerçəklikdir. Bu demək deyilsən, vətənpərvər deyilsən, qurban satqındır, valide xanım daha çox istəyir. Sadəcə Allah Teala belə eləyib də şərtlər belə gətiribdir ki, o adam, yəni sərhəddə olan adam, mərkəzdə olan, sərhəddən uzaq olan adamdan fərqli düşüncələrə malikdir. Bu obyektiv gerçəklikdir. İndi sənə soruşuram ki, qardaşı öldürülən, bacısı anası zorlanan, malı mülkü dağıdılan, Qərbi Azərbaycandır səncə erməniyə qarşı qız döyüşər, Çinlə, cəsarətlə, qətiyyətlə, yoxsa Bakı mərkəzində yaşayan erməninin heç bir problemi olmayan? O baxımdan, bəy. Buyur. O baxımdan. Yəni, mən Burutxan olaraq, onların, yəni, onlar o Sovet hükümətinin devrində orada yaşayanda onların nə cür yaşadıqları mənim üçün məlumdur. Bəli. O təcavüzləri mənim yarım uşaq baxdığına. Alçaldırlar, təhqir edirlər. Bəli. Mənim maraqlandıran nədir? Mənim maraqlandıran oldu ki, Musa bəy kimlər, o erməni zülümün görə, o, yəni, o milletçiz de oradan gelen Qərbi Azərbaycanlılar deyip Zəngəzurdan gelenlerin hamısı milletçizdi. Çünkü onlar zulmün içinden gelenler. Bəli, bəli. O zulmün içinden gelenlerden de təsəvvür edelim biri mənə. Və sən necə deyebilirsin ki, sən necə dilin gətti dedin ki, Qərbi Azərbaycanlılar İsrail'e mükəsir edilir. Bəy, dedi bir şey. Türk kanalı var, bir cavan kızdır Qərbi Azərbaycanlılar. Bəy, sənə qurban olum. Azar olmayan köküm səni. Alıyorum. Bak, istəyirsə bir zat var, sabahda oğlandı Qərbi Azərbaycanlılar. Mesela Xəzər TV-də var, Qərbi Azərbaycanlılar. Sən Qərbi Azərbaycanlılar oğlu ola. Sən Qərbi Azərbaycanlılar oğlu ola. Bu müsibəti yaşayan bir insan olaraq, sən niyə görə bu milleti tanıya sen niye göre kiminse çakasıyla bu milleti uçurum yaparsın? Hayır, kimse çakası olmaz. Benim de bir tarafım Qərbi Azərbaycanlıdır. Benim anam da Veribasardandır, o taraftandır. Ben neler arayayım bey onda? Bunu neler arayayım bey? Bunun ne dağılı var? Başka düşünmedim. 3-4 tane yaramaza göre senin ne hakkın var ki? Bu beni təhqir edersin. Ha? Ne hakkın var senin? Bey, sana sual veririm. Buyur. Sen dedin ben senin bir tarafım Qərbi Azərbaycanlıdır. Bəli, bəli, bəli. Ben arayayım bey. Ben maraqlanmıram sen, maraqlanmıram. Ben maraqlanmasın abi. Sen Muğan, o küle gəsende, o Şoran torpaq Qızırvanla bir adamın burun otduyuri. Sen bilen bu Şoran torpaq, mən təfəkkürdə insan yetiştirə bilər. Yakın ki... Yine yanlış düşünürsən. Yine yanlış düşünürsən. Rıçanın canakı yok. Şoran torpaqda, ay kulak asak, sen ne danışırsan... Yadına qalsın, dünya Allah Teala bir xalqa şoram torpaq verir, birinə meşərik verir, birinə dağlıq verir, birinə yaşınlıq verir. Bəy, xahiş edirəm, mən ölüm oldu. Allah kəmi ölənlər öləyəmə kirəsin. Sizinkilərlə mi? Mənim qardaşımı öldürən adam 6 ay köldə qaldı. Prokuror mənim qardaşımı 40 gün anamın qoluna tutdu, attı köylə. Mənim işlərimin prokuroruna dedim ki, əlimdə 100 bərək vardı. Dedim, məni o arvat küçədən qazanar, səni doğulduğun günə peşman eləməsən. 6 ay vuruşdum bəy. Allah kəmirlərinə rəhmət eləsin. Qeyri-rəsmi olaraq mən Heydər Əliyevin qəbulundə olmuşam. Mənim şəxsiyyət vərəqimə görə 3 ay mən tezdən gedib axşam 9-da qayıtmışam. Prezident aparatın qabağında durmuşam. Sənin kimi bir şəxsiyyət. Bir cavan oğlan mənə yaxınlaşıb axşamın birində deyib ki, qardaş, sən burada çoxdandan durursan, sənin dərdin nədir? Mən dərdimi soruşub, şəxsiyyət vərəqəmi alıb, baxıb, dedi, səhərləri yox bir gün bura gələrsən. Səhər yox bir gün getdim ora.
Mənə dedi ki, get dinən 10 gündən sonrasına gələrsən bura. Bax, o mənə söylədikləri də, o faciələri də yazarsa, gələrsən bura. 10 gündən sonra onun hamısını o sən dediğin kimi yazdım, apardım. Bu adam məni qeyri rəsmi olaraq Allah rəhmət eləsin Heydər Əlifin qəbuluna qaldırdı. O yuxarı qalxanda bildim ki, başa düşdüm ki, bu məni Heydər Əlifin yanına aparır. O Şirazlı Ciran Dərman var. Şirazlı Ciran Dərman var. Onun ikisini attım. Ki özümü cəmləyib, sözümü ifadə eləyə bilim. İçəri girəndə bəy, and olsun bir olan Allah'a özümü saxlaya bilmədim. Özümü saxlaya bilmədim. Mənə oturdum. Bu mənə aparan adam mənim əlimdəki o yazdığımı apardı buydu qabağına. Oxudu onu, oxuyana tursuna mənə dedi ki, gediniz, düzələr işiniz. Düzələr işinizdən sonrasına Respublika prokurorluğu mənim ayağımın altında durdu. Ali məhkəmə mənim ayağımın altında durdu. Ve mən oradan gələnə sonra 3 kəlmə söz yazmışam. Heydər Əliyev kimdi? Heydər Əliyev gözləri göngöydü. Onun gözləri onun anası yerikliyəndə dağlar gürcəsini görmüşsən bəysən. Yox. Görməmsən ki? Yox. Adiyə bu Muğan ilanların görəndə, Küylanın balasını görəndə adam diskinliyirə döyür. Onun anası yerikliyəndə dağlar gürcəsinə baxıb. Bəy, dağlar gürcəsi çox uzun olmur, gürcə gürcə olur. And olsun xaricə onun gözünün içinə baxma mümkün deyil. Tək o gürcənin gözünün içinə baxanda insanın başında tükü qalxıb yatır. Heydər Əliyevin gözləri dağlar gürcəsidir. Dağlar gürcəsi qədər ağıllı, dərəsi qədər kinli, Qartal 3 kilometr göydə olur. Yerin səthində iğnənin gəzin görür. Qartal 3 kilometr göydə duranda yerdə iğnənin gəzin görmək qabiliyyəti var. Andola xarqa. Hər Heydər Əliyev bilsin ki, onun oğlu İlham Əliyev. Onun hakimiyyətinə qarşı hər hansı bir nəyi seyir, andolsa xarqa ondan keçməz. O dəvə qədər o qədər kinlidir. Mən bunu üç xatirə kitabında yazmışam. Bəy, o torpaqlar millətin millətçiliyi yetişdirib. O torpaqlar, tarixi mənə dedidir mən ona, İrəvan xanlığı ilə Naxçıvan xanlığı müzakirə eləcək, nə çıxacaq ortalığa? Uzxan, yekun əşdirək artıq 54 dəqiqədir, 55 dəqiqədir. Efirə gedəndə bir saatdir baxılacaq. Bəy, indi bildiyin aralıyam. Məni qətiyyə maraqlandım sən haral olmağın. Sən yaxşı adam olacaqsansa, mənim qardaşımsan, bacımsan, dostumsan, Dədəm sən, anam sən. Yaxşı adam olmayacaqsan, sən hal olmağı mənim üçün bir əhəmiyyət yoxdur. Çox sağ ol, çox sağ ol. Təşəkkür edirəm. Var ol, sağ ol. Hələlik, sağ ol qadınam, sağ ol.